Sevgi yaxınlıq deyil, yaxın-yaxın uzaqlıqdır. Sevgi qovuşmaq deyil, qovuşmadan ayrılıqdır. Gecələri sevmək, səhərə darıxmaqdır sevgi. Gözlərini bağlayıb qəlbinlə baxmaqdır sevgi. Sevgi günah işlətmədən tutulmaq, cəzası bir ömür çəkilən cinayətdir. Sevgi azadlıqda məhkum olmaq, sevgi dünyaya gəlmək üçün siyasətdir. Sevgi təkliyə sığınmaqdır, sevgi vaxtı uduzmaqdır, sevgi yalnızlığa üsyandır, sevgi sükutu pozmaqdır. Sevgi kiçik adamları şəkillərdə böyütməkdir. Sevgi böyük ürəkləri bağlı qapı arxasında çürütməkdir. Alnında yeri boş qalan adı, ürəyə yazmaqdır sevgi. Tanımadığın yerdə dünya qurmaq, tanıdığın küsədə azmaqdır sevgi. Özünü itirərkən hər şeyi tapmaqdır sevgi. Birini düşünərkən hamını unutmaqdır sevgi.